İngilis dilini görəsən 3 aya öyrənə bilərəm. 1 aya bir səviyyə qutara bilərəm. Bu suallar yəni o qədər çox gəlir ki, və mən bu suallar barədə danışmışam və ətraflı şəkildə geniş təfsilatı ilə izahlar vermişəm. Hətta yadınıza gəlirsə bir videoda Cambridge Universitetinin saytına daxil olaraq ekranda sizə göstərmişəm ki, bu sualları vermək doğru deyil. 6 aya ingilis dili hətta kursu sizə mən öyrədirəm iddiası ilə çıxış eləsə bu doğru deyil. Niyə? Gəlin bir daha sizə izah edeyim. Məsələn, ilk öncə onu deyim ki, insan hər hansı bir bacarıq üzərində işləyəndə ola bilər ki, bir gün 5 saat işləsin. Həftənin digər günləri demək olar ki, heç nə işləməsin. Bunu demək doğrudur mu? O zaman həftənin sonunda desin ki, mən bu həftə 5 saat çalışmışam. Əslində texniki olaraq düzdür, bəli. Çünki adam birinci gün 5 saat işləyib, 6 gün işləməsə də amma toplamda 5 saat işləyib. Amma bu nə qədər effektivdir? Söhbət ondan gedir. Çünki dil öyrənməsi riyaziyyat deyil ki, əzbərlədim və günün o bir hissələrini heç nə etməsəm də düstur mənim yanımda qalacaq. Ona görə dostlar, baxın, sualı bu cür qoymaqdansa ki, neçə aya öyrənə bilərəm, neçə aya bitirə bilərəm, siz sualı belə qoyun ki, neçə saata işləyərəm, siz effekt ala bilərəm. Və təbii ki, metod falan düz olmaq şərti ilə. Çünki yadınıza gəlirsə, məşhur yazıcı Malcolm Gladwell öz Outliers, yəni Seçilmişlər kitabında belə bir suala cavab verir ki, bütün kitab boyunca bugün uğur kazanan insanların uğurunun səbəbi nədir? Orada cavablar müxtəlif olur təbii ki, amma əsas məsələ hamısını birləşdirən ümumi cəhət odur ki, bu günlər sahələrinin eksperti olan insanlar 10.000 saat deliberate practice deyilir bizə, məqsəd yönlü şəkildə çalışmışlar. Yəni hər gün eyni şeylər etmək yox, məqsəd yönlü şəkildə yeni işlərlə. Və biz də baxırıq ki, ingilis dilində əslində 500-600 saat tam bəs edir ki, əgər düzgün metod, yəni dinləməklə düzgün materialı işləsək, siz rahat şəkildə ingilis dilini həm başa düşəsiniz, həm də danışa bilərsiniz. Amma buna kim zəmanət verə bilər ki, sən 6 ay kurslarda 600 saat işləyəcəksən? Biz bunu görmürük axı. Məsələn, 6 ay içərisində bəzən görürsən ki, sən dərsə getmirsən, bəzən müəllim dərsə gəlmir, bəzən gəlirsiz, keyfiniz olmur. Dinləmə orada neçə saat edilir, o hələ başqa məsələdir. Və 6 ayın sonunda görürsən ki, sənin maksimum işləmə saatlarının heç 100 saati belə keçmir. Amma sən 6 aylıq nəticə istəyirsən. O da olmur. Ona görə dostlar, baxın, ən gözəli nə deyir? Qəşəng bir list tutun özünüzə. Orada qəşəng onu bölün aylara, həftələrə, günlərə. Və hər gün, necə deyərlər, yəni mən xatırlayıram, həmişə meyvə yeməyi sevməyən bir insan olmuşam. Amma ondan sonra başa düşəndə ki, meyvə vitamindir, mən bunsuz qala bilmərəm. Mən ilk almamı belə yemişəm. Belə baxanda mənə çox böyük gəldi. Canım sıxıldı. Amma onu böldüm hardasa bir 30-40 yerə və hər dəfə evdə hərəkət edərkən bir parçasını atdım. Və bir saatdan sonra böyük almanı yemiş oldum. Siz də belə dostlar. Oturub 500-600 saat deyə özünüzü qorxutmayın. Onu aya, həftəyə, günə bölsəniz, görəcəksiniz ki, gündə cəmi 2 saat işləsəniz, bu aya 60 saat eləyəcək. 10 aya proses bitir. Yəni siz düşünməyin, gələn həftə nə olacaq, 2 aydan sonra nə olacaq, qutaracağım, qutaracağım, qutaracağım. Baxın, bu yolla işləyənlərin heç biri nəticə eləyə bilmir. Bir digər videomda proses yönlü insanlardan danışdım. Siz də bax belə, 2 saat rahat. Gündə işləyin, o saat limitini tamamlayın. Ay həftə limitini yox. Effektiv işləmə saatlarından söhbət gedir burada. Yoxsa kursa gedib sadəcə olaraq boş vaxtınıza keçirə bilərsiniz. Hər birinizə uğurlar.